Prezident İlham Əliyev Rusiya Federasiyasının Maliyyə Naziri Anton Silanov və Dövlət Dumasında Rusiya Liberal Demokrat Partiyası fraksiyasının rəhbəri Leonid Slutskiy ilə görüşüb. Söhbət zamanı Azərbaycanla Rusiya arasında ikitərəfli münasibətlər müxtəlif sahələrdə, o cümlədən iqtisadi sahədə uğurla inkişaf etdiyi bildirilib. Görüşün əməkdaşlığın perspektivlərinin müzakirəsi baxımından önəmi qeyd olunub. Ölkələrimiz arasında ticarət dövriyyəsinin artması, milli valyutalarda ödənişlərin həyata keçirilməsi, əlaqələrimizin möhkəmlənməsini yaxşı göstəricisi kimi dəyərləndirilib.